Harbi televiziyasının saygıyla programını izleyicilerini hoş gördük. Yine de ben Doktor Seyfettin Əsəd, təbii sularına müalicə həkimi. Sizə sağlamlığınızı qorumaq üçün bəzi məsləhətlər deyəcəm. Və təbii ki, bugün ən vacib vitaminlərdən biri vitamin C-dir. Vitamin C almaq üçün isə ən zəngin olan itburnu meyvəsidir. İtburnu meyvəsi qəbul etməklə biz immunitetimizi qaldırırıq. Yəni, immunitet yüksək olan adamlarda bilirsiniz, koronavirus yoluxmurlar. Və yoluxsalar da hiss olunmur. Yəni, o immunitetin qaldırmaq üçün mütləq itburnu dəmləməsində geniş şəkildə istifadə edin. Reumatizm xəstəliyi bilirsiniz, çox geniş yayılıb. Reumatizm xəstəliyinin müalicəsində də ağrı ilə müalicə möhtəşəmdir, çox gözəl effekt verir. Və eyni zamanda reumatoid nopolatir bugün insanların problemidir. İynə dərmanla müalicə çox çətindir, tam müalicə olunmur hər zaman. Ağrılar yayılır oynaqlara və şiddətli ağrılar insanlara əziyyət verirlər. Onun müalicəsində də ağrı və zəli ilə müalicə möhtəşəmdir. Təbii ki, bugün insanlarımızı ən çox narahat edən qan təzyiqidir. Qan təzyiqi səssiz ölümdür və onun da müalicəsində zəli ilə müalicə çox gözəl effekt verir. Zəli 11 dərdin dərmanıdır. Orqanizmə 250-dən artıq ferment verir. Olan da ən qiymətlisi hürdün fermentidir. Qanı duru saxlayır, təhlükəsiz eləyir. Yəni bunu qəbul edən adam 6 ay qan duru qaldığı üçün qandırıcı təblədən istifadə eləmir. Qandırıcı tabletkalar mədəni sildik işasını turşu olduğu üçün yandırır. Gastrit, eroziya, yara və qanaxmaya qədər gətirib çıxara bilir. Ona görə zəldən istifadə etmək həm qan təzyiqinin, həm varikoz damar xəstəliyinin, həm babasil xəstəliyinin müalicəsində effektlidir. Təbii ki, eyni zamanda hələlik dünyada müalicəsi bizə məxsus olan miqrin, baş ağrısının müalicəsində də ağrı zəli, ağrı məhsulları ilə müalicə öndədir. Bu baxımdan da təbii ki, insanlarımızı çox narahat edən şikayətlərdən biri qəbzlikdir. Qəbzlik hər artan, hər keçən gün xərçəngə doğru bir addımdır. Qəbzliyin müalicəsində mütləq səbəb bilinməlidir. Hərəkətsizlikdən qaçılmalıdır və mütləq gündəlik çalışmaq lazımdır, böyük bayra çıxmaq imkanı olsun. Qəbzli müalicəsində də bizim Fenikus bitkimiz var, çox gözəl effekt verir. Həm də artıq çəkidən azad edir bizi, təbii şəkildə qan təzyiqini normallaşdırır, qəbzli aradan qaldırır və şəkərli diabetə çox gözəl effekt verir, şəkəri normaya salır. Ona görə də Fenikus bitkisinə geniş şəkildə biz istifadə edirik. Və təbii ki, eyni zamanda insanlarımızda bugün çox geniş problemlərdən biri cinsi zəiflikdir, həmi qadınlarda, həmi kişilərdə. Onun da müalicəsində bizim bir məzunumuz var, harı məhsullarından təbii məlhəmlərdən hazırlanıb, bitkilərdən hazırlanıb. Orada da məzunun qan dövranını yaxşılaşdırır, immuniteti qaldırır. Yaddaşı yaxşılaşdırır və eyni zamanda cinsi gücü artırır. Təbii ki, bizim çox bugün insanları ən çox narahat edən şikayətlərdən biri qan azlığıdır. Yəni, onların şikayətləri baş gicəllənmə, halsızlıq, tez yorulma, onun da səbəbi qan azlığıdır. Qan azlığını da əmələ gətirmək üçün biz çiçək tozunu geniş şəkildə istifadə edirik, balla arı südündən birlikdə verməklə. Çünki çiçək tozunun tərkibində Mendeleyev cədvəlinin elementlərinin əksəriyyəti var. Və təbii ki, eyni zamanda qurd xəstəliklərinin müalicəsində də belə bir məlhəmimiz var və digər bitkilərlə ayı, döşəyi, kökünün və acı yovşanın dəmləmələrindən bərabər digər məlhəmlərdən istifadə etməklə balqabaq tumu və digər məlhəmlərdən istifadə etməklə biz qurd xəstəliklərinin müalicəsində çox gözəl nəticə əldə edirik. Təbii ki, qan azlığı olan adamlarda eyni zamanda təmiz bal və təmiz baldan hazırlanmış arı məhsullarından da geniş şəkildə istifadə edirik. Və bronxial asmada, bronxitdə, yuxarı tənəffüs yollarının xəstəliklərində isə aloe bitkisindən geniş şəkildə istifadə edirik. Yedili aloe bitkisi çapıqot və bal qarışığından geniş şəkildə istifadə edirik. Və təbii ki, eyni zamanda zob xəstəliklərində, bütün növ zob xəstəliklərində qurbağa ilə müalicə möhtəşəmdir və 1001 dərdən dərmanıdır. Xüsusilə yuxusuzluqda, əsəb pozğunluğunda qurbağa ilə müalicə əvəzsizdir.
Təbii yenə də bizim burada propolis bütün viruslara qarşı iltihabı xəstəliklərdə tam təbii antibiotikdir. Biz bilirik ki, bugün insanlarımızı çox bir vəziyyətə salan dərmanlardan biri antibiotiklərdir. Üstələ körpə uşaqlara verilir və yaranan göbələk ömrü boyu onları narahat edir. Və eyni zamanda bugün bizim insanlarımız üçün ən çox narahat edən vasitələrdən biri allergiyadır. Çünki artıq günəş, külək, toz səddərdə səpçinin əmələ gəlməsinə, boğulma və digər əsəb sisteminin pozulmasına, gözdə konyunktivitin əmələ gəlməsinə və digər dərdə səpçilərin əmələ gəlməsinə səbəb olur. Onun üçün də bizim çox gözəl təbii məlhəmlərimiz var. Qanı təmizləmək üçün zəlidən, allergiyaya qarşı arıdan və eyni zamanda saxladığımız arının digər bir məhsuluna geniş şəkildə istifadə edirik allergiyaya qarşı və təbii orada da yenə də öndə dediyim kimi arı və zəli öndə durur. Və təbii ki, bizim insanlarımızı çox narahat edən şəhətlərdən biri yuxusuzluqdur. Çünki xoşbəxtlik, əsəbin sakitliyi dərin yuxudan çox asılıdır. Bizim insanlar saat 2-dən sonra yatırlar. Heç vaxtı elə saat 2-dən sonra yatan adamın yaddaşı normal ola bilməz. Və zehni qabiliyyəti kəskin şəkildə aşağı düşür. Qulağında səs əmələ gəlir, baş gicəllənmə əmələ gəlir, yuxulluq əmələ gəlir. Onun yuxusuzluq müalicəsində də qurbağa ilə müalicə çox dərin yuxu verir, əsəbləri sakitləşdirir. Və təbii ki, eyni zamanda süd vəzinin osteopatiyasında, fibroz kistoz tərəmələrdə, klimaksdə və prostat vəzinin adenomasında oynaq xəstələrində də qurbağa ilə müalicə möhtəşəm təbii ki. Və sonda isə deyirəm, Allahın verdiyi ömrü sağlam və mənalı yaşayın, təmiz havada olun, düzgün qidalanın, təbiət gözəldir, təbiəti sevin və sağlam həyat sürün.